Salam dəyərli izləyicilərimiz. Bu gün sizə Xırdalan şəhərində 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Evimizin altı zirzəmidir. Quru ərazidə yerləşir. 119 nömrəli marşruta yaxın. Belə bir evdir. Keçək evimizin içinə. Yəni buradan da kürsüsü var evi içində. Gördüyünüz kimi metlaq hissələr hamısı istipoldur. Belə bir dəhliz. Buradakı hamamla ayaq yolsudur. Qazlı su işığı daimidir. Evimizin qonaq otağıdır. Bu da ki yataq otağıdır. Təmir əla, kum sistemi çəkilib. Evimizin mətbəx hissəsidir. Bir otaq da aşağıdadır. Neyse göstərim onu da. Belə bir otaq. Aşağıya düşdüyümüz pilləkənin altında belə bir zirzəmidir. 3 otaqdan ibarət 119 nömrə marşruta yaxın, qiymət 46 min manat.